Milli Şuraya üzv olmaq istəyirdim də. Yəni dəstək məqsədi ilə gəl Kərimlə dəstək olum. Yəni onlara elə bilavasitə fikrim də o idi ki, yaxınlaşım da. Yaxınlaşmaq məqsədi ilə ki, oradan bir nəfər görsəm əlaqə saxlamaq. Elə oldu, oradan üzvlərdən birinə vermişdim nömrəmi. Xanımlardan birinə. O da əlaqə saxladı. Mitingə bu sosial şəbəkələrdə daima izləyirəm. Bu Azərbaycanda baş verən prosesləri, ondan nə bilim, sosial məsələlər hamısı, yəni özümüzə də aiddir bilavasitə. Bunları hamısını izlədiyimə görə, yəni məlumatım var idi ki, ayın 8-i Bakıya piket olacaq. Və mən də ora dəstək məqsədi ilə getmişdim. Rövnəqin villası qəşəydi mənim. Və xalqa istəyirəm deyəm, onu nəzərinə çatdıram ki, hər kəs öz haqqı uğrunda mübarizə aparmalıdır və səsimizi aidiyyatı orqanlara çatdırmalıyıq ki, bu sıravi vətəndaşlar əziyyət çəkir, həqiqətən əziyyət çəkir. Xəstələri həkimə gedə bilmirik. Parkları eləyiblər mərmər, daş, dəmir, hər yer bəzəli. Amma mən o parkdan istifadə edə bilmirəm. Çünki maddiyyat ucubatından. Mən neyinirəm o daş dəmirə? Canlı insanlara verin. O hizməti canlı insanlara verin. Daş dəmirə yox. Mənim əgər cibimdə 5 manat, 10 manatım yoxdursa, mən balalarımı yığıb başıma gedib o parkda oturub istirahat edə bilmirəm. Sən neyinirəm o daş dəmiri? Mən əslində sosial şəbəkələri daima izlədiyimə görə orada yəni ölkədə baş verən proseslər və sosial hadisələrlə əlaqədar izləyirdim. Öz sosial durumumun da pis olduğuna görə, yəni bilavasitə onunla əlaqədar daima izlədiyimə görə bilirdim ki, ayın 8-i piket keçiriləcək Bakı Ərzaq Hükumətinin qabağında. Və ora dəstək məqsədi ilə getmişdim mən də. Maqsudu heç nə, ömrümdə birinci dəfə idi görürdüm orada. Və orada mənim məqsədim Milli Şuraya daha yaxın olub, dəstək olmaq məqsədi ilə ora yaxınlaşırdım. Və gördüm ki, o şəxs orada şüarlar səsləndirir. Bəli, yəni məlum şüarlardır. Ona görə mən də yəni müdaxilə elədim ki, bəs sən müdafiə eləyirsən. Mənim düzdür, heç kəsə şəxsi qərəzliyim yoxdur, amma mən haqqı tələb edirəm, haqqımızı istəyirəm. Mən də bu ölkədə normal vətəndaş kimi yaşamağa haqqımdır, hüququmdur. Mənim balalarım nə vaxta qədər əziyyət çəkəcək, səfalət içində, yoxluq içində. Mən də normal olaraq qidalandırmaq istəyirəm, qiyimlərin tələbatlarını ödəmək istəyirəm. Ona görə mən də yəni etirazımı bildirdim orada. Əvvəllər çalışmışam, Sədarət Ticarət Mərkəzində işləmişəm orada xadimə. Amma sonra səhhətimdə problemlər yarandığına görə iş qüvvəm olmadı. 3 ildir, 4 ildir artıq evdəyəm. İşləyə bilmirəm. Neçə uşaq sizdə? 2 uşaq, 1 nəvəm var. Uşaqların təminatı heç nə. Ancaq anam pensiya müavinət alır. O, elə bil, kömək eləyəndə eləyir. O da xəstə adamdır, yaşlı adamdır. Özünün tələbatları var. Eləyir, sağ olsun. Nəm, 100 manat, 150 manat. Aylıq onunla mən də belə, necə deyim, büdcəyə görə uyğunlaşdırıram ki, yəni el dilində yorğanımıza görə ayağımızı uzadırıq. Belə bitər də daha sürünə-sürünə. Səbəbim problemi birinci növbədə kanalizasiya sistemidir. İkinci yollarımız, yəni ara yollar, asfalt yoxdur, torpaqdır, qış oldu, palçıq oldu, gedə bilmirik, gələ bilmirik, bata-bata. Sonra adicə özüm də müraciət eləmişəm dəfələrlə, marşruddan ötürü. Mən özüm xəstə adamam, ayaqlarım ağrıyır, dizlərimdə yiyilmə var. Mən durub 15 dəqiqə piyada yol getməliyəm, məcburiyyətindəyəm ki, mən marşruda çatım, dayanacağa çatım. O da ki, bunun gedişi, gəlişi, əlində bir-iki dənə soğanın, kartofun alırsan gətirmək olmur, çətinlik törədir. Müraciət eləmişik ki, heç olmasa biraz yaxın məsafələrə
marşrutu versinlər, ondan da heç bir nəticə yoxdur. 12 ilə yaxındır ki, burada yaşayıram. Şərait göz qabağındadır. Yəni, kuxunadır, şiferi çartdaq-çartdaqdır, köhnəkilə şiferlər qurmuşuq. Oradan da yağış yağanda damır tökülür evə. Buradan da yağış tökülür. Ondan sonra, nə bilim, şəraitsizdə hamam yox, qaz yox. Yəni, yaşayış üçün əlverişsiz şərait. Eləmişəm, 2018-ci ildə, ay yadımda deyil, amma təxmini 2018-ci ildə vitse-prezident Mehriban Əliyevaya iki dəfə ərzə şəklində müraciətim olub, sosial problemimlə bağlı, xəstəliyimlə bağlı. Sakit olun. Elə müraciət eləmişəm, amma heç bir cavab gəlməyib, heç bir nəticə də olmayıb. Haqqımızı tələb edirəm də, mən də normal vətəndaş kimi yəni, yaşamaq istəyirəm. Mən də bu ölkənin sərvətindən faydalanmaq istəyirəm. Bəzi ağzı görkələr deyir ki, neft dövlətindir, neft onun uğrunda əziyyət çəkənindir. Amma bu, o həmən deyən adam hazır yiyən fikirləşmir ki, bu əhali nə vəziyyətdədir? Niyə görə neft bəs xalqa xidmət eləməməlidir? Mən də istəyirəm ki, ölkəmin sərvətlərindən bəhrələnim, balalarım normal yaşasın, normal qidalansın, vaxtı-vaxtında həkimə aparım, apara bilmirəm, hamısının səhhətində problem var. Və bu sıxıntılarla, səfalətdən, ucbatından hamısının səhhətində problem yaranıb, özüm də xəstəyəm. Yəni, onlarla bağlı etirazımı bildirməyə davam edəcəm, bəli, olsa yenə də gedəcəm. Yox, orada kadrlarda da göründü ki, mənə gəldilər, uzaqlaşdırdılar oradan. Amma yəni, mənə o şəxsə müdaxilə elədiyimə görə, ona görə mənə kənaraşdırdılar oradan. Amma heç ara aparmadılar, yəni sonra mən yenə də yolu keçəndən sonra cəmiyyətə qoşuldum. Bəli, apardılar. Orada mən elə gördüyüm iki qadın idi, iki dənə oğlan idi. Apardılar onları, gözümlə gördüm. Düzdür, obri küçələrdə də olub, baxdıqca sosial şeylərdə, kadrlarda baxıram. Onları mən görməmişdim, amma ya, baxdıqca görürüm. Amma gözümün qabağında 4 nəfər aparıldı və orada bəzi polislər insanlara qarşı zor tətbiq edirdilər, şiddət göstərdilər. Hətta orada yaşlı bir qadın var idi. Yaşlı qadını itələyirdilər. Mən biraz polislə orada ağızlaşdım ki, yəni, niyə belə edirsən, yaşlı qadındır. Sonra qadın, qızlar, gəlinlər, hamısı etiraza gələnləri itələyirdilər. Biri hətta vəhşicəsinə cumurdu qız gəlinə, əməlli başı itələyirdi, qolu əzilən kim, qıçı əzilən kim. Mən yenə də ona da müdaxil elədim. Yəni, belə. Amma içində insaflılar da var idi. İndi Allahla demək lazımdır. Eləsi var idi ki, yəni, şey eləmirdi. İnsafla da durub təzyiqizad göstərmirdi. Normal. Yox, heç kəs gedməmişdi bizim qəsəbədən. Amma belə heç kəsin məlumatı da yox idi. Əlavə olaraq, 2019-cu ilin 19 yanvarında bəli, məhsul stadionunda keçirilən mitingdə iştirak eləmişəm və bu 8 oktyabr ikinci mitingdə iştirak kimi, daha doğrusu fikir, o ikinci dəfə idi, orada iştirak edirdim. Xeyr. Hələ ki, yox, yəni, bilməm, indi nə belə nə olacaq, gecə ilə götürəcəklər. Evdən deyirlər, biri yazıb o gün şəhərlərdə. Deyib, bu xanımın evindən deyib, tank çıxmasa yaxşıdır. Özüm tankam deyib. Polislərdən, özləri əslərindən idi. Biri belə, indi gör, mənə aralaşdırmaqdan ötürü. Gör ki, mənlə elə bir tomcir oynayırdılar orada. Tuta bilmirdilər. Başdan, buradan qovalıyırdılar, oradan çıxırdım. Oradan qovalıyırdılar, oradan çıxırdım. Nəsə, biri qayıdır, deyir ki, ay xanım, indi maşı vuracaq səni, keç bir yana. Deyirəm, adə narahat olma. Əzilməyə görə mənə vurandır. Ki, özü əziləcək. Maxda ürək sözlərim odur ki, əlin qoysun vicdanına, əgər o da varsa.
əlin qoysun və bu əhalinin sosial vəziyyətinə bir nəzər yetirsin. Azərbaycan tək Bakı şəhərindən gözəl, asfaltlı yollardan ibarət deyil. Dursun bir ətraf mühitə baxsın, şəhərin mərkəzindən çıxsın kənar qəsəbələrə, çıxsın rayonlara, kətlərə, görsün əhali nə vəziyyətdə yaşayır. Valla bilmirəm, o şəxsi mən birinci dəfə idi həyatımda görürdüm. İnşallah da axırıncı dəfə olar. Yəni ki, bilmirəm valla, o nə məqsədlərlə elə hərəkət edirdi. Ya, bunun adını bircə ancaq elə qoymaq olar ki, yaltaqlıq və s. Yox valla, mənim üçün yəni, elə də qeyri-adi bir şey yoxdur burada. Yəni, hər bir Azərbaycan vətəndaşının, vicdanlı Azərbaycan vətəndaşının eləməyə borclu olduğu bir hərəkət idi, mənim elədiyim hərəkət. Hansı ki, haqsız danışan, necə deyirlər, orada susturmaq, cavabın vermək. Ona görə də, yəni, burada, yəni, elə bir şükür Allah olsun ki. Deyək, xudafən ki, nə var? Orada var, körpü, yekə körpü oradadır. Yoldan keçiddim. Ədə belə, bərbad vəziyyətdədir. Qanazəsə sistemimiz yox. Qaz xətti, qaz xəttidir, arka yox burada. Mən burdan istifadə eləyəndə oradan aşıb üstündən keçirik. O da keçim gəlmək çətinlik törədir. Yollarımız belə göz qabağında, bərbad vəziyyətdədir.